27 sentyabr anım günü Xaçmazda izdihamla qeyd olunub. Rayon icra hakimiyyətinin başçısı Elnur Rızayev Şəhidlər xiyabanında alovlanan məşəlin önünə əkilil qoyub. Azərbaycanın milli qəhrəmanı Yavər Şahbazovun büstünü ziyarət edib, şəhidlərin xatirə lövhələri önünə tərqərənfillər düzüb. Xaçmazlılar vətən uğrunda canlarını fəda etmiş qəhrəman şəhidlərimizin xatirəsini qürurla yad edib. Rayon rəhbərliyi şəhid ailələri və qazilərlə həmsöhbət olub, qayğıları ilə maraqlanıb. Qeyd edək ki, 27 sentyabr 2020-ci ildə başlayan vətən müharibəsində və sonrakı əməliyyatlarda Xaçmaz rayonundan olan 62 hərbi qulluqçu şəhid olub. Bu günləri biz bura Şəhidlər xiyabanına şəhidlərimizi ziyarətə gəlmişik. 4 il keçir şəhidlərimizin il dönümündən. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də can sağlıq versin. Allah ordumuzu qorusun, Allah millətimizi qorusun. Sağ olsun cəmatımız ki, həmişə bizi yad eləyir. Şəhidləri unutmurlar. Qürurla hamısı şəhidlərimizi yad eləyirik. Həmişə uşaqların vətənpərvər ruhda böyüməsinə çalışmışam. Həmçinin o cümlədən mənim oğlum da. Mən bu gün oğlumla fəxr eləyirəm ki, mənim oğlum Azərbaycanın alnına çəkilmiş qara ləkəni öz qanı ilə təmizləyib. Bizi Azərbaycanın bayrağını yuxarı qaldıran igid oğullardan biridir. Qoy vətənimiz həmişə azad, firavan, şən olsun və bundan sonra heç bir ananın gözü yaşlı qalmasın. Könül Kazımova, Xanlar Cəbrayılov bugün informasiya proqramı üçün.